Salam değerli izleyiciler, her birinizin, her vaxtınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı, bütün qürbətli yaşayan qardaş bacıları salamlayıram. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Gördüyünüz kimi biz bu günləri Salyanda gəlmişik, bax belə. Bir gözəl fermamız var, satışa çıxardırıq. Bax bunun giriş qapısıdır, bax o qapı. Hal-hazırda gördüyünüz kimi müdür üçün, yəni müdürün ofisi, villası, 2 mərtəbəsi, evin içində çəkəcəyi, bu da 30 deməli, 38 hektarın içindədir ferma. Qəşək ictimaisində çəkəcəyi, hamısını çəkəcəyi, tam geniş şəkildə göstərəcəyik sizlərə. Bu günləri, yəni, bax, bu gördüyünüz villa müdürün. Orada çobanlar üçün də, yəni, özlərinin yeri var, ayrı-ayrı. 38 hektarın içində. Bax, bu bunun girişidir. Gördüyünüz kimi. Girişik. Trekənəri. Qəşəkdə. Işıqlandırılması, hər şey tam var. İçəridən göstərib hamısını tam ətraflı məlumat verəcək sizlərə. Bax, biz daxil olduq qapıdan içəri. Gördüyünüz kimi gözəl. Bax, müdürün, bax, bura otaqlı ikinci mərtəbəsi də var. Oranla çəkəcək hamısını. Bax, bura bir dənə yataq otaqlı, gördüyünüz kimi. Tam da ki, şəraitli. Deməli, işığı, suyu, paslayan da var, gördüyünüz kimi. Gördüyünüz kimi, bax, bu birinci mərtəbədə hamamıdır, əxri olusudur. Tam remontdur. Gir yaşa içində. Burada ikinci mərtəbədir, bax çıxırıq ikinci mərtəbəyə. Gördüyünüz kimi ərazini çək. Bax, taxtadan qəşək yığılmış, lüstur uzadı. Gördüyünüz kimi, fərəkənidir. Burada ikinci mərtəbəsidir. Bax, burada deməli ikinci mərtəbə. Gördüyünüz kimi, yataq otağının biri. Baxın. Tam gözəl, əxiyonusu da, hamamı da içəridə göstərəcəyik. Bax, tucu. Yəni, burada da bir. Aşağıda da var, yuxarıda da. Hal-hazırda çəkəcəyik, tam ətrafı çəkəcəyik ki, təcili satılır. Gözəl insanlar. Məlumin əlaqə nömrəsi orada qeyd olunacaq. Bax, bulaq qunusulu, bəyək dediyimiz kimi, qeyd elədiyimiz kimi. Qəşək, ürəyiniz istəyən, hər üzrə bax, şərait. Gir içində yaşa da. Baxın. Gözəl, gözəl bax, tam şəraitdir, remontdur. Hə, bax, gördüyünüz kimi, bax, buradan keçsən, bura mətbəxtdir, yəni qutlu. Ora bir otaqdır, indi ofisi də çəkəcəyik. Yuxarıda bir otaq,
Kaldoru hamısını, yani tam etraflı. Bak yayda eşek serinlemez için. Bak altı taşın üstündedir. Bak bu kürsülü eşek. Halhazırda seyvanıdır gördüğünüz gibi. Bak bir de fermanın arasıdır. Bak kabak hamısı fermadır. Ofisini göstereceğim. Yani müdürün birbaşa ofisini. Kala dedi ki zaten hamısı içinde. Güzel bak. Bura müdürün ofisidir. Bak bu gördüğümüz yer tam remonttu. Gir içinde yanı yaşa. Şıklardaki. Şıktaşı daimi var. Suyu vaki daimi var. Hal hazırda. Bak güzel. Böyle otaklı. Ofisti burada. Gördüğünüz gibi bu da bak fermanın arazisidir. 38 hektar torpaktı. Hal hazırda. Fermanı da çekeceğiz. Suyu da ki daimi var. Yani ekin için tam böyle yararlı kaşete torpağı var. Görürsünüz yani yoncasında. Hal hazırda 38 hektar torpağın içindedir. Tercili satılır. Hal hazırda. Bak seyvandan oturup. Bak orada kuzu saklanmak yeri de var. Orada bak mal içinde yeri var. Çekeceği kamısın. Bak gördüğünüz gibi iki mertebe bir olası. Müdürün yani kalacak yeri. Gördüğünüz gibi bak bu da motorudur. Artizanı. Hal hazırda bak demeli değerli izleyicilerimiz. 12 hektar bak bu öyle bir ki fermanın öz balansındadır. 26 hektara da yani buradan su getdiği için yani onu da götürebilirsiniz. Yani bayaklar onu qeyd elədi orada. İstəsəniz. İstəməsəniz de yani öz kendi şəxsi. Danışarsınız da o barədə müəllimin özüylə. Əgər şeydirsə yani onu da götürüb istifadə edə bilərsiniz. Amma hal-hazırda bu fermanın balansında olan 12 hektardır. Bura bax toyuq qaz üçün yerdir. Setkalı. Baxın. Bax qazı bura. Kanal bölündə hal-hazırda. Buradakı ambarlar olar ya toyuq düzənin yeri olar. Bax bura toyuq düzənin yeridir. Gördüyünüz kimi qəşəng etap etapdır. Valla bak ikinci yerdi. Bu da üçüncü. Toyuq, düzə, qaz, nə istəyirsən saxlaya bilərsiniz. Yani problemi yoxdur. Bak burada üçüncü yani yerdi. Buradaki fermanın balansında da. Su da ki, kanal da ki, başın üstündədir. Tam, əkin əkin heç bir yani problem yoxdur. Gözəl, gözəl bir şəraitli yerdir. Hamısı çəkəcəyik. Deməli, bax burada toyuq düzə olan yeri çəkdik. İndi də keçirik quzu saxlanılan yeri çəkməyə. Bax, deməli, gözəl qardaşlar, gözəl insanlar. Kərpişdən bax təzə tikilidir. Hal-hazırda, bax şifrinə də baxın. Hal hazırda bak demeli biz gireceğiz bak kuzu saklanan tövlenin içine her türlü şeraiti var bak bu gördüğünüz demeli bak girilik iç bak bu bordağa giden kuzular üstünde yerdi bak bu pencereni görürsünüz mü buradan
Bax buradan itdilər. Bax bunu ilə sərbəst hərəkətdə. Hal-hazırda bax bu kalotun içində yem vermək üçün. Da girib quzunu o yüzə bu yüzə eləmirlər də. Yəni quzunun narahatçılığına əsas yoxdur burada eləmək. O yüzə bu yüzə eləmək. Tam remontdur. Yəni təzə tikili. Kalotlar da ki, su qablar da ki, paplama oxlandı. Avtomatik özü işə düşür. Hamısını çəkəcək. Kalotlardır. Bax burada ki, girib İtti sərbəst şəkilində yəni hərəkət eləyə bilir. Kalotlardır. 200 dənə rahat quzunu bax burada saxlaya bilirsən. Bax bu gördüyünüz yerdə. İndi obrisini də çəkəcəyik, suyunu da çəkəcəyik hamısını. Hal-hazırda. Bax, bu da sudur, papulaboqla. Görürsünüz da yəqin ki. Yenə buradan da ki həmçini girib rahat içici buradan rahat hərəkət edirlər. O boy bu boy. Buradakı kalotdur, yəni yem ot vermək üçün. Buyurun baxın. Hal-hazırda tam ətraflı məlumatlarını verəcək. 200 dənə quzunu bax burada rahat saxlaya bilirsiniz. 200 baş quzunu. Ha, bax gördüyünüz kimi gözəl qardaşlar, gözəl insanlar. Bax, bu girişdir. Sağ, sol. Bax, sağ, sol. Deməli, bax, burayla girirsən, orta kaldorla. Kalotla, bax, tam sərbəst. Bax, burayla yemlərini, otlarını paylaşdırırsan, bax, bu kaldorla gedirsən. Yəni, heyvanlar, bax, arxa qapısı da var. Yəni, bax, buradan arxa qapısı da var, gördüyünüz kimi. Bax burayla da ki, tam sərbəst hərəkət edirsən, bax burayla gedirsən, kalotlarıdır, yeminin, otun, suyun, bax o baş, bu baş, yəni rahat şəkildə, bax kapı, iki dənə qapısı var, arxa qapıları, bax biri budur, biri də bayaq çəkdiyimizdir, bax burayla ki, sərbəst, o baş, bu baş hərəkət edirsən, buyurun baxın. Buradakı pəncərələrdir, havalandırmaq ki, yerlərdir, tam təzə tikilidir, gördüyünüz kimi. Bax, bura gördüyünüz kimi göyərçin yeridir, buradakı dekoratif quşlar saxlaya bilərsiniz. Burada da saxlaya bilərsiniz, heç göyərçin saxlamasanız da burada ikisində də saxlaya bilərsiniz, tam, yəni... İçəridə bax yerləri də var, qalacaq çöldə, yəni hərəkət etmək üçün. Setkə ilə də ki, tam düzəlib. Buyurun, baxın. Bax, deməli, dəyərli izləyicilərimiz, bax, gördüyünüz həmən bax bu otaqlar. 4 ailə üçün, yəni qalmaq üçün yerdir, indi göstərəcəyik addımlar, baxın. Baxın, girir içəri, bax, bura bir ailəlikdir. Gördüyünüz kimi. Bax, bura kuknusudur. Bax, bura bir otağıdır. Yəni, istilər qalmaqdan ötərim. Bura bir otağıdır. Hal-hazırda. Gördüyünüz kimi. Bax. Buyurun, baxın. Bax, bura da bir otaqdır. Yəni, 4 dənə ailə yəni sərbəst qala bilir. Bax, bu gördüyünüz yerdə. Bax, burada burada bir otaqdır. Bax, burada da bir ailə qalır eləmir. Bax, gördüyünüz yerdə. Tualeti, hamamı. Bu da vaqondur, yəni bir ailə üçün. O arxada da hamam tualeti var. Gördüyünüz kimi. Bax. Bax, bura bir hamam tualetdir.
Bura tuvaletti, bura hamamdı. Göstereceğim. Buradaki hamamdı. Hal-hazırdadaki, bak, arka tarafıdaki köşe orada. Kanalizasyon sistemimiz alın, hamısı düzelib. Gördüğünüz gibi, yani bir problemi yoktu. Burada kanalizasyon sistemidir, burada işlemacısıdır. Şimdi göstereceğim, hamısını tam göstereceğim. Görün, ne güzel görünür, bakın. Çok güzel bir sakit bir yer. Deməli, buradaki su sənədi. Yani buradan birbaşa fermaya gedir, fermanın içində heyvanlarla. 20 tonluq. Baxın. ...20 tonluq çəndi, baxışıq söndürsə avtomatik suyu var. 2 çəni var, ha? 2 çəni var. 20 tonluq çəndi, baxın. Bura bax, bura ambarıdır, durursan bax belə orda. Bura ambardır, ha? Aha. Deməli, dəyərli izləyicilərimiz, gördüyünüz kimi bax bu naviz. Letnidir, yəni heyvanlar, yəni... Burada sağılır, burada məsəl üçün boğaz heyvanlar ki olur, bax bu 150 başlıq retni bir yeridir, bax bu yer. 150 baş. Suyu qabağında, indi bax oradan da keçəcək fermanın içinə birbaşa, baxın, görün nə gözəl, bax burada da ki yerlər var birbaşa yemlənməsi üçün. O yüzden de var, bu yüzden de var. Yani o yüzden de kapısı var, bu yüzden de kapısı var. Kalotuna da bakabilirsiniz. Axıra kimi. 150 baş heyvan, bak burada serbest yanı. Su orada da var, bu başta da var. Bakın. Bu başladı. Bir de o başladı. Tam zincir bağlamak için yerlerdi. Bak hamısı düzelib. Belə sərin, yani burada yani heyvan balalı da, yani heyvan burada saxlaya bilərsiniz və burada da sağa bilərsiniz. Letni yerdir. Buz kimi, qəşək sərin yerdir. Bax, indi buradan da çıxanda birbaşa inəklərin buz oyun saxlamaq üçün yeri də çəkəcəyik. Bax, bu gördüyünüz yerdə buz oyun saxlamaq üçündür. Baxın, yani tam güzel, özel kubikdəndir, ha, eşitlerimin kapısı, buradaki ambarıdır, yem ambarıdır, çekeceğiz, hamısını çekeceğiz, baxarsınız, üstündeki təzahar köşe hamısı, hamısını göstereceğiz size. Bax, bura yem ambarıdır. Yem yığılır, bax, bu gördüyünüz yerə. İndi heç nə yığılmıyor, amma yem yığılır bura. Sonra, bax, burada bütün sayğıçlar, zatlar hamısı. Yem, bax, orada yığılır. Gördüyünüz kimi. Buradaki süt emalıdır, bax, bura. İki tane xala deyindir ki, her şey. Buradaki fermanıcı, yani görükür. Baxırsan, her şeyin nazarat edə bilirsin. İndi onu da girişini çekeceğiz. Hal-hazırda. Buradaki bordaq, 100 başlıq. Bax, görün necə akuratını, necə sərqəli. Tam adil adil yerler hamısı. Üstüden korunmak için yığılıb tam. Zincirleri, kalot, su kabları hamısı. Paplavokla da suları da ki. Buyurun bakın, bak güzel insan. Buradan da ki ayrı var. Ara kəsmələri var.
Bu orta ilə də ki, araba. Yəni, heyvanların yemlənməsi üçün araba tam sərbəst hərəkət edir. Yəni, heç bir çətinlik, heç bir... Bax, burada ara kəsmədi. Bax, burada ara kəsmədi. Buradan da qapı var. Yəni, oradan da hər tərəfdən qapısı var çölə. Yəni, tam ürəyiniz istəyən, bax. Bir dəqiqə belə bir şəraiti qurmaqdan ötərin. Oturun, hesablayın, görün onun dəmiri, materialı nə qədər pul aparır. Amma elə hazır yerdir da. Baxın, tam açıq aydın çəkib göstərəcəyik sizlərə. Ha, dəyərli izləyicilərimiz, bax gördüyünüz kimi, bax gəlirik. Bax bu qapandır, yəni heyvanları çəkməkdən ötəriniz, yəni çəksin bilməkdən ötərin. Sonra burada bax belə bir dənə samodenli aparat düzəldiblər. Yəni buranı dezinfeksiya eləməkdən ötərin. 200 metr bax bu gördüyünüzlə, yəni dərmanlanır. Yəni motoru, hər şeyi, bütün avadanlıqlar hamısı var. Yəni tam şəraitdir. Hal-hazırda indi bunu da bax qapandakı burada gözünüzün qabağında çıxardıb burada rahat şəkildə çəkirsiniz. Bu da ki, mafordu. Dezinfeksiya eləməkdən ötəri. Yəni samodenli və ya da düzəlmədi. Amma çox gözəl bir şeydir. Hal-hazırda indi bax biz buradan çıxırıq birbaşa. Gördüyünüz kimi, bax gördüyünüz kimi bir dəqiqə kamera sistemi gedir, yəni 16 yerdə kamera quraşdırılır. Hal-hazırda indi çəkəcəyik, baxarsınız. Bura deməli bax led qoyun saxlamaq üçün, yəni o mal çəkdiyi orada ledin olan yeri buranı da çəkilir. 500 baş burada qoyun saxlamaq üçün ledin yerdir, bax bura. İndi içərini də çəkəcəyik, baxarsınız tam ətraflı. Axşamlar sidiyə çıxartmaq üçün, bax, gözəl bir yerdir, retni yerdir. Sonra da qayıdıb doldurursunuz içəri, bax, yəni tövrəni də çəkəcəyik, baxarsınız. Tam ürəyiniz istəyən, yəni göstərəcəyik, çəkəcəyik hamısını. Bax, buradakı ambardır. Yem yığmaq üçün. Hal-hazırda dediyimiz kimi. Bax buradakı quzuların yeridir. Bax bura. Bax bu yer. Sonra keçirik içəri. Bax buradakı 500 baş qoyunu saxlamaq üçün yeri. Sizə istədi. Bax gördüyünüz kimi. Buradan da qapısı var. Oradan da qapısı var, kalotları var, yəni yemlənməsi üçün. Hər cürə yəni şəraiti var. Baxın, keçirik, buranı çəkirik. Hal-hazırda bax pəncərələri, qapısı, iki yerdən, o yüzdən də var, bu yüzdən, üç yerdən hələ. Çəkəcəyik, hamısını baxarsınız. Yəni bax, bütün havalandırma sistemi pəncərələri də ki var bir neçə yerlərdən qoyulub. Buradakı quzu yeridir. Quzu yeri buradır. Göstərəcəyik hamısını. Bura da qoyun saxlamaq üçündür. Bura quzu yeridir, hə? Bax, buradakı quzu yeridir. Baxın, 600-700 baş. Yəni, gözəl insanlar, gözəl qardaşlar. Hal-hazırda bu günləri belə bir yeri tikib qurmaqdan ötərin. Oturun, hesablayın, yəni. Görün, milyonu keçir, yoxsam yox. Amma bu günləri dəyərindən də aşağı satılır, təcili satılmalıdır bu yer. Buyurun, baxın.
Bak burada da quzu üçün kalotları da var. Su qabları da var. Ne istəsəniz. Yani bak. Kalotlarıdır, hamısı. Deməli, gözəl insanlar, gözəl qardaşlar. Bax, o giriş qapısı o villadan o yüzə çəkmişik. Gördüyünüz kimi, bax, fermanın ərazisidir. Bax, dörd bir yana, bax, yaxınlaşdıram, çəkirəm. Qamışdır, bax, kanaldır, Şirvan kanalı keçir. Bax, oradan da giriş var, bax. Girişi də görürsünüz, bax, sahadan gəlmək üçün. Hamısını tam ətraflı göstərdik ki, İndi oradan gedib göstərəcəyik, yəni sahədən gələn yeri. Bax, buradakı çəndir. Bax, o kanalı da indi göstərəcəyik sizə. Yəni, dörd bir tərəfi, yəni kanal bağlayır. Hal-hazırda göstərəcəyik tam ətraflı. Bax, buradan da yol var. Sahəyə getmək üçün, bax, qapısı da var, görürsünüz. Bax, buradakı kanaldır. Bax, dörd bir tərəfi kanaldır. Bax, buradan da akrujeniya alır, yəni bu fermanı. Gördüyünüz kimi kanaldır. Baxın, yəni hər tərəfi, yəni kanal dörd bir tərəfi alır. Yəni özləri üçün sahəyə getmək tərəfini yol açıblar. İndi onu da göstərəcəyik, o biri tərəfi də göstərəcəyik hamısını. Bax, bura hal-hazırda bağlı olduğu üçün keçə bilmədik. Bax, görürsünüz, bax oranı, bax, kubikdən hörülüb. Qoyunların dərmanlanması üçün 2 metr dərinliyi, 10 metr uzunluğu. Kriyalin vurmaqdan ötəri. Bax, buyurun, baxın. Baxın, bax, orada, yəni, daşdan hörülüb, kubikdən. Yəni, hər cürə də, yəni hər cürə bu fermada belə bir fermanı başa gətirməkdən ötəri milyon yanıb olmalıdır ki, yəni bunu sən başa gətirəsən. Amma bu günləri o dəyərindən də aşağı deyilir. Qardaşın əlaqə nömrəsini qeyd edəcək. Hər bəlkə, əsas işıqdır, sudur. O da ki, burada var. Hər fermada da ki, olmur, yəni işıq, su. Gözəl. Yəni Şirvan kanalındakı burada da başının üstündədir. Bax, qoyunların bax yeridir. Oradakı bordağa gedən mallar üçündür. Çəndəki üstündədir. Yəni birbaşa fermanın içinə daxil olur o su. İşıq sönən momentdə ki, yəni ondan istifadə avtomatik ikinci çəndir. Bax bax. Birini çəkmişdik, bu da ikinci çənimizdir. Bax, yolu keçir, bax sağa tərəfə. Su gəlir, bax. Su gəlir, bax. Hal-hazırda sahənin dörd bir tərəfi ferman ərazisi. Bax, buradan su keçir, bax, buradan. Gelişi buradan. Bax, suyu bax buradan keçir. 9 hektar əraziyə su gedir. Su gedir, slavon. Aha, bax. Gedirik sahələdə. İndi gedirik. Buranın arasında bir eşit, 1 kilometr arasında. İndi gedirik sahəyə, fermə ilə də buranın ərazisi 1 kilometr. 1 kilometr də olmaz. 800 min, ne fermə görür ki? Ne fermə? Bax, dəyərli izləyicilərimiz, 2 hektar, bax, buradır, bax, gördüyünüz yer. Fermalaşı, bax, buradan görkür. Deyib, bax, fermamız. Bax, yaxınlaşdıracaq. 800 metr, bax, fermanın ərazisi ilə bura. Hal-hazırda 5-ci üzdür biçilir. Yox, maşallah olsun. Bax, su da ki, bax, içindədir, bax, görürsünüz da. Təzə sulanıb. Yəni, alan ziyan eləməz. Bax, bura 2 hektarın ərazisidir. Bax, gördüyünüz. Bax, 2 hektarda budur, gözəl qardaşlar. Hal-hazırda. Hamısı yaxın-yaxındır, tirə-tirədir. 5-ci üst bitirir.
Ha, deməli gözəl insanlar, gözəl qardaşlar. Bax 6 hektar da burdadır. Buna baxın. Buna baxın. Yəni 5-ci üzlüb çıxır. Buna baxın. Maşallah olsun. Buna baxın. Buna baxın. Yəni bax belə ürəyiniz istəyir. Su başının üstündə. Müəllimin əlaqə nömrəsini qeyd edəcəyik gözəl qardaşlar. Hal-hazırda 6 hektardır. Bax burdakı. 2 hektar bir, 2 hektar bir, 4. 6 hektarda bir. 10 hektarın yoncası. Yəni çəkdik, göstərdik ki, tam birinci siz gözəl bax belə. Tam sənəddir, subutdur, hər şeyli qaydasındadır. İnşallah müəllimlə birbaşa əlaqə saxlayın. Allah satana da, alana da xeyir versin. Xeyirli uğurlu olsun. Bax, hal-hazırda çəkilik tam ətraflı. Baxın. Buna baxın. Həqiqətən maşallah olsun. Yəni bax buna. Bu yoncuya. Quzu yoncası deyirlər. Hündüşkəyə verməkdən. Ha? Birinci ilin yoncasıdır. Bax gördüyünüz kimi. Buna baxın. Hər tərəf gömgöy. Yonca. Allah xeyir versin, alana da, satana da. İnşallah, yenə deyirəm, müəllimin əlaqə nömrəsini qeyd edəcəyik. Orada. İnşallah, özünüz birbaşa əlaqə saxlayıb, müəllimlə danışarsınız. 6 hektarın içindədir. Bax bu yonca. Bugünlük Salyandan bu qədər. Uca tanrım hər birinizi qorusun. Allaha əmanət olun. Allah sizi var eləsin. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Bax, dəyərli izləyicilərimiz, gördüyünüz kimi bax bura 4 hektar yerdir. Əkilməyibdir. Prosto bir yoncuya baş qarışıb deyin, buranı əhməyiblər. Hal-hazırda bax hər tərəfdəki kanaldır. Bax o boy, bu boy. Yəni elə ki ferma, yəni kurqaboy, yəni suyun elə bir ortasındadır da. 2 girişi var. Hal-hazırdakı yoncalarımızı gördünüz o tərəfdə, yəni 800 metrdir o fermi ilə buranın ərazisi. Allah alana da, satana da xeyir versin. Gördüyünüz kimi burada da qapısıdır, bura şeyə gedən yoldur hal-hazırda, sahəyə gedən yol. Gördüyünüz kimi də o da villasıdır. Bax, bax, bax. Tövlələrdir hamısı. Deməli gördüyünüz kimi, bax fermiyada 2 kilometrdən gəl ışığı, 3 faza ışığı var. Hal-hazırda fermanın içində. Tam gözəl, belə ürəyiniz yəni. Yenə deyirəm, milyona, yəni milyonla bunu başa gətirə bilməzsiniz. Amma bu günləri dəyərindən də aşağı satılır bura. Allah alana da, satana da xeyrini versin. Bizdən bu günlük bu qədər. Gördüyünüz kimi, videomuzu elə burada da yekunlaşdırdıq. Allaha əmanət olun. Allah sizi qorusun. Deməli, dəyərli izləyicilərimiz, gördüyünüz kimi kamera sisteminin avadanlıqlarıdır. Hal-hazırda iş gedir. Bax, kamera sistemi quraşdırırlar. Hamısını da ki, göstərəcəm. Bax, kamera sistemini quraşdırırlar, qardaşlar. Bax.
İçeride indi kameralarla göstereceğim size. Wi-Fi kamerası bak. Wi-Fi'li. Gördüğünüz gibi. Kamera sistemleri hamısı. Hal-hazırda bak bütün Wi-Fi'daki bak. Görürsünüz Wi-Fi da var. Her türlü şeraiti var. Gir yaşa. Buradaki yan vagondu. Burada da bir yan yatmak kalacak yerdi. Hayırlı uğurlu olsun.